Hörmətli dostlar, yenidən sizi salamlayıram. Bugünkü mövzumuz Mirzə Ələkbər Sabir haqqında və onun bir neçə gün əvvəl qarşıma çıxan bir şeiri haqqında olacaq. Mirzə Ələkbər Sabir hər kəs tərəfindən tanınan və rəhmətlə anılan və yaşadığı dövrə damğasını vurmuş çox nadir şəxsiyyətlərdən biridir. Daha çox satirik şair kimi, yəni hicv şairi kimi tanınan Mirzə Ələkbər Sabirin əslində böyük bir eşq məktəbinin davamçısı olduğunu və Füzuli ədəbi məktəbinin layiqli nümayəndəsi olduğunu qeyd eləmək istəyirəm və seçmiş olduğum bu şeir parçasını sizinlə bölüşmək istəyirəm. Zahidlərə adlanan Hop-Hopnamə kitabından götürmüşəm bu şeir parçasını. Aç dilini, yum gözünü zahida, vird oxu, heç anlama mənasını. Burada satirik olaraq Mirzə Ələkbər Sabir zöhd əhlini hədəf alır. Hansı zahidlərdən söhbət gedir? Özü əslində ibadətə həsr eləyib, lakin ibadətin batini və daxili mənalarından bir xəbər olan zahidi bir növ tənqid eləyir və ona deyir ki, sən vird oxu, yəni Allahı xatırlamaq üçün, Allahın adlarını xatırlamaq üçün vird oxu, amma onun mənasını heç düşünmə deyir. Baxma bir ibrətlə bütün aləmə, görmə həqqin nuru təcəllasını. Yəni, əgər sən ibrət gözü ilə aləmə baxsan, hər tərəfdə Allah-u Teala Cəllə Cəlaluhun nuru təcəllasını, yəni əksini görmüş olarsan. Yəni, bütün yaradılmışlar Allah-u Teala'nın nurunun əksi misalındadır, deyir. Xuşk ibadətlə, quru zöhdlə anlama sən eşq müammasını. Xatırlayırsınız, Məhəmməd Füzulidə belə bir beyt var idi. Zahidi bir xod nə bilsin zevqini eşq əhlinin, bir əcəb meydir məhəbbət içən huşyar olur. Əslində, mey elə bir xüsusiyyəti var ki, o xüsusiyyətdə olan meyi içən insan ağlını itirməlidir. Lakin Məhəmməd Füzuli deyir ki, bizim meydən qəsd elədiyimiz şey, əgər sən onu içərsən, huşyar olarsan. Yəni, ağlın başına gəlmiş olar. Zöhdü öyüb eyləmə inkarı eşq, şəxs bulur eşqlə mövlasını. Sən deyir, zöhdü, yəni tərki dünyalığı çox tərifləməginə və inkarı eşq eləməginə, yəni eşqi inkar eləməginə. Əgər bir insan mövlasını axtarırsa, yəni Allahı axtarırsa, onda onu eşqlə tapa bilər. Yenə Məhəmməd Füzulinin sanki divanının, türk dilində yazmış olduğu divanının ilk beytini xatırladır bu. Salik-i rahi həqiqət eşqə eylər iqtida. Qad ənərəl işqulil-şəki min həcəl huda deyə başlayan və salik-i rahi həqiqət eşqə eylər iqtida. Yəni, həqiqət yolunun yolcusu əslində eşqə tabi olmalıdır, deyirdi Məhəmməd Füzuli. Sanki ona bir nəzirə babındadır bu. Qeysə əbəs vermə cünun namını, görməyərək surəti leylasını. Qeysə Məzunun, yəni dəli adını vermə. Çünki sən onun leylasını görməmsən. Yəni, Qeysin çatmış olduğu məqama sən hələ çatmamsan. Əgər onun məqamına çatsan, sən onun surəti leylasını, yəni leylasının əsl surətini görmüş olarsan ki, onda ona əsla dəli deməzsən. Güşə-i xəlvətdə oturma kişi, bilmə həqqin güşədə məvasını, qəsdin əgər yarısə gəl göstərim, varsa gözün, eylə təməşasını. Bura diqqət eləyin. Deyir, əgər sənin belə bir qəsdin varsa, mən sənə onu göstərə bilərəm. Yəni, özünün də müəyyən bir məqam sahibi olduğunu və irşad etmədə, yəni insanlara doğru yolu göstərmədə bir mövqe və bir növ məna aləmində xüsusi bir yerə sahib olduğunu, məqama sahib olduğunu demiş olur burada Mirzə Ələkbər Sabir. Sənətə bax, saniyinə pey apar, dərk elə keyfiyyəti inşasını, leyk hanı səndə bəsirət gözü, ta görəsən vəts edil arasını. Yəni, bütün bunları görmək üçün əslində səndə bir bəsirət gözü olmalıdır ki, yəni bir bilinən göz var, bilirik ki, irfan ədəbiyyatında, eləcə də Quran düşüncəsində bir də bəsirət gözü var. Yəni, görünən gözü odur ki, insanlar maddə aləmi görə bilir. Lakin bəsirət gözü ondan ibarətdir ki, insan əşyanın həqiqətini idrak edərək görə bilir. Ta görəsən vəsf edil arasını, hu çəkib axır gəzəsən kübəku. Hu yenə Allahı adlarındandır. Allah adlarını zikr edərək
gəzəsən kübəkü, yəni hər tərəfi gəzəsən, tərk edəsən zöhdü müsəllasını və tərk eləmiş olarsan sən, yəni zöhd aləmini, yəni zöhdün müsəlla namaz qılınan yerə deyilir əslində. Yəni zöhdün bağlı olduğu yeri sən əslində tərk eləmiş olarsan.